Mən Dəniz Egeci. İndi zəhmət olmasa, sakit yerdə otur və ya uzan və sakitcə burnundan nəfəs al, ağzından nəfəs ver. Sakitcə nəfəs al, nəfəs ver. Nəfəs al, nəfəs ver. Bədənini tamamilə boş saxla. Bədənini boş saxla. Boş dur. Sakitləş. Hərəkətini azald və sakitləş. Dərin boşalma hiss et. Dərin dinclik abhavasına gir. Boşaldın. Rahatlaşdın və yüngülləşdin. Hal-hazırda məni dinləyirsənsə, deməli artıq çəkilərin barədə fərqindəliyin yoxdur. Şuurüstü fərqindəliyin heç bir şey ifadə etmir. Əsasən fərqinə varmalı olduğun yer şuur altında olan təcrübələrin və inandıqlarındır. Fərqindəlik obyektiv şəkildə müşahidə etdikdə və ya dərk etdikdə ortaya çıxır. Şuur altındakı yaşanmışlıqların və inanclarınla qarşılaşdıqda fərqindəliyin ortaya çıxır. Fərqindəlik yaşadıqlarını, inandıqlarını, vərdiş və davranışlarını neytral və ya obyektiv şəkildə gördükdə, baxdıqda və ya dərk etdikdə ortaya çıxır. Sənin bugünə qədər kökəlməyinin səbəbi məhz inanclarının doğru olduğuna inanmadığından irəli gəlir. Düzgün olduğuna inandığın, lakin kökəlməyinə səbəb olan qidalanma və hərəkət haqqındakı yanlış inancların sənin kökəlməyinə səbəb olmaqdadırlar. Təkrar-təkrar eyni düşüncə və davranışlarla fərqli nəticələr gözləmək səncə düzgündür? Fərqli nəticələr əldə etmək istəyirsənsə, fərqli düşüncə və davranışların vaxtı gəlmişdir demək. Asıllıq təkrarlanan sabit davranışlardır. Bundan xilas olmağın yeganə yolu isə üzləşərək fərqindəliyə nail olmaqdır. Kökəlmənin səbəblərinin fərqindəliyini dərk etdikdə artıq çəkin səni tərk edəcək. Dəyişmənin başlanğıcı və stimullaşdırıcı faktoru fərqindəlikdir. Fərqindəlik isə həyatında nələrdən xilas olmaq istəyirsənsə, onu yaradan səbəblərin xırdalıqları ilə üzləşdiyin zaman ortaya çıxacaq. Neqativ düşüncələrdən xilas olmağın yeganə yolu pozitiv düşünməkdir. Xəstəlikdən xilas olmağın yeganə yolu sağlamlıq haqqında düşünməkdir. Artıq çəkidən xilas olmağın yeganə yolu diqqətini qidalanmağa yox, hərəkət və idmana yönəltməkdir. İdeal bədən formasında olmağı qəbul etdikdə, ideal bədən formasına malik olacaqsan. İdeal bədənlə yaşamaq, öz düşüncə və davranışlarına nəzarət edərək, onların fərqinə varmaqla başlayır. Davranışlarına nəzarət edə bilmirsənsə, qətiyyən fərqindəliyə nail ola bilməzsən. Harda olduğunu dərk edə bilmədikdə, keçmiş vərdişlərin davam edəcək. Olduğun yerin düzgünlüyünə inanmağının səbəbi çəkindir. 200 km sürətlə gedən maşına baxdıqda, sərnişinlər və onların geyindiyi paltarları görə bilməzsən. Eyni maşına 20 km sürətlə getdiyi zaman baxdıqda, maşında neçə nəfər olduğunu, geyindikləri paltarları və davranışlarını görə bilirsən. Fərqindəliyə nail olmaq üçün gündəlik həyatındakı düşüncələrini, qidalanma və hərəkətlərini yavaşlatmaqla aydın şəkildə görə bilərsən. Üçüncü göz kimi kənardan özünə baxa bilməyindir fərqindəlik. Tanıdığın insanlar və ailə üzvlərin sənə fərqindəlik qazandıra bilməz. Üstəlik onlar sənə gözəl yalanlar söyləyəcəklər. Tanımadığın insanların səndə gördükləri isə sənin həqiqi imicindir. Şəklin bir hissəsi olduqda, şəklin içində itib batırsan, şəklin digər elementlərinin enerjiləri səni təsir altında saxlayır. Daim eyni düşüncələri və vərdişləri yaşamağına səbəb olur. Şəkildən kənara çıxaraq şəkilə bütöv halda tamaşa edərsənsə, dəyişdirməli olduqlarını görə bilər və digər enerjilərin təsirinə məruz qalmazsan. Olduğun yerin fərqindəliyini qazanaraq dəyişdirmə və təsir etməyin gücünə sahib olursan.
Düşüncələrini bir kağıza yazsan, düşüncələrin sürətini azaltmış olarsan. Davranışlarına nəzər yetirsən, özünü müşahidə etmiş olursan. Fərqindəliklə öz üzərində üçüncü göz olacaqsan. Fərqindəliyin olmadığı üçün gündəlik həyatındakı düşüncə və davranışlarını eyni şəkildə təkrarladığın üçün kökəlirsən. Ya da keçmişdə aldığın artıq çəki ilə həyatına davam edirsən. Siqaret çəkən bir nəfər siqaretin ziyanını şüurüstü səviyyədə dərk edə bildiyi üçün çəkməyə davam edir. Elə ki, onu müayinə edən bir həkim, daxili orqanlarının siqaret təsirindən zərər gördüyünü göstərən rentgen görüntüsünü göstərib, siqareti atmasını dedikdə, şüuraltı fərqindəlik qazanır. Şüuraltı da fərqindəlik ortaya çıxararaq həyatda qala bilmək üçün instinktlərini hərəkətə gətirir. Bilmək və fərqində olmaq ayrı-ayrı şeylərdir. Artıq çəkili insanlar kök olmalarının səbəbinin fərqində olduqlarını deyirlər. Üstəlik, ideal bədən formasında olan insanlar qidalanma, hərəkət və artıq çəki yaradan səbəblər haqqında daha çox məlumatlara malikdirlər. Lakin yenə də ideal bədən quruluşu üçün heç bir addım atmırlar. Fərqindəlik başladıqda hərəkət və dəyişmə avtomatik olaraq başlayır. Pəhriz kökəldir. Pəhriz və qadağalar həll yolu deyil. Üstəlik, stimullaşdırıcı və səsləyici xüsusiyyətə malikdir. Şüurüstü iradənizlə bir müddət nəticə əldə edə bilərsiniz. Lakin şüuraltı hər zaman şüurüstünə qalib gəlir. Nəyə inanırsansa, hər zaman o nəticələri yaşayırsan. İnanclarının fərqinə vararaq onları dəyişməlisən. İnancların, hisslərin və vərdişlərin şuur altındadır. Şuur altının isə fərqindəlik qazanması vacibdir. Arıqlamaq istəyirsənsə, ən məhsuldar və daimi olan təsəvvürlərini mütləq dəyişdirməlisən. Bəs dəyişikliyə hazırsan? Dəyişiklik olmasını istəyirsən? Dəyişikliyə hə deyirsən? Dəyişikliyə davam etmək istəyirsən? Bu çıxışı qarşıdakı 90 gün oyaq vəziyyətdə dinləyərək fərqindəliyini birlikdə aşkar edək. Dinlədiklərini təsəvvür edərək şuurunda canlandırmağını istəyirəm. Canlandırdığın zaman bütün hisslərini də yaşamağını istəyirəm. İndi isə özünü boş saxla və sakitləş. Səssizliyin, rahatlığın və bir yerdə olmağımızın ləzzətini yaşayaq. Sperma anını yada sal. Milyardlarla spermanın arasından möhtəşəm səfər edərək dünyaya gəldin. Hərəkət edir, qidalanır və hədəfə doğru gedən yolu bilirdin. Yaşayırdın. İndi olduğu kimi, digər aləmdə də real idin. Fərqli zaman anlayışında yarışmaqla milyardlarla spermanın arasında birinci oldun. Sən qalib gəldin. Sən çempionsan. Həyatın mövcud olma hissini təcrübədən keçirərək tamamladın. Bu dünyaya gəlməyi və həyatda mövcud olmağı bilirdin. Bunların hər birini Yaradanın sənə kodlaşdırdığı şuurla etdin. Sənin şuurunda kainatın bütün məlumatları mövcuddur. Məni dinləyirsən və fərqindəsən. İdeal bədən formasının fərqinə varırsan və fərqindəliyin artır. Ana bətnində sənə aid məlumatlarla 40 həftəlik həyatı başa vuraraq bu dünyaya gəldin. Sən həyat deyilən bu səfəri bundan əvvəl təcrübədən keçirdiyin üçün bilirsən və indi də uğurlu şəkildə yoluna davam edirsən. Həyatın nə qədər asan, sadə və əyləncəli bir proses olduğunu bilirsən. Həyatın sənə bəxş etdiyi gözəlliklər, imkanlar və zənginliklərindən faydalanmağı yaxşı bilirsən. Bu oyunda təcrübəlisən. Bu dünyaya gəlməyi sən istədin. Ananı və atanı da sən seçdin.
şuurunla bədənini formalaşdıraraq səyahətini başa vurdun. Bu dünyaya gəldikdə ehtiyac duyduğun orqanlarını sən gəlmədən formalaşdırdın. 11-ci həftədə toxunma hissinə, 15-ci həftədə iyi bilmə hissinə, 25-ci həftədə ananın səsini eşitmə hissinə malik oldun və 33-cü həftədə işığı görməyi sən bacardın. Heç kimdən kömək görmədən, Yaradanın sənə kodlaşdırdığı şuurunda sənə aid olan məlumatlarla bunu bacardın. Şuurundakı məlumatlarla bu bədəni necə formalaşdıra bilirsənsə, bundan sonra da arzu etdiyin ideal bədən quruluşunu təkrar sən formalaşdıra bilərsən. Şuurundakı məlumatlar nədirsə, bədənindəki enerjilər də o istiqamətdə formalaşır. Enerjinin forması atomların formasını yaradır. Atomların da hüceyrələrin formasını, hüceyrələrin forması da sənin orqanizmini formalaşdırır. Sən bütöv bir enerjisən, qulaq asırsan və fərqindəsən. Şuurunu kodlaşdıraraq bədənini təkrar formalaşdırırsan. Yaradan səni mükəmməl və qüsursuz yaradıb. Sən təbiətin ən gözəl və möcüzəli hissəsisən. Sağlam bədən və sağlam şuurla dünyaya gəlmisən. Bunların dəyərini bilirsən. Bunların mənasını və fərqindəliyini dərk edirsən. Sənin düşüncələrinin, his və davranışlarının heç bir insanda bənzəri yoxdur. Səni xüsusi və tək yaratdı. Sənə əvəzsiz və hüdudsuz su, nəfəs, hərəkət, yuxu, bədən, vaxt və düşüncə verdi. Beş duyğu üzvü verməklə qavrayış və anlama qabiliyyəti verdi. Arzu etdiyin hər nəticəyə çata bilməyin üçün təsəvvür etmə gücü verdi. Təsəvvürünlə mücərrəd enerjini konkret enerjiyə və ya konkret enerjini mücərrəd enerjiyə necə çevirə biləcəyini sənin şuurunda kodlaşdırdı. Səni yaratdıqda sevgisini də verdi. Sənə verilən bu zənginliklərin fərqindəsən. Yaradanın bəxş etdiyi bu hədiyələrin fərqindəsən. Qulaq asırsan və fərqindəsən. Özünü yaradana görə sevirsən. Doğulandan sonra ego bilikləri ilə tanış oldun. İllər keçdikcə qidalanma və hərəkətə aid olan doğma məlumatların, ego məlumatların səbəbi ilə pozuldu. Doğma məlumatının yanına ego məlumatlarını kodlaşdıraraq böyüdüldün. Ego məlumatların insan ağlı ilə yaradılmış fikirlər olduğunu, öz varlığını isə yaradıcı və təbiətin şuuru ilə formalaşdırıldığını bilirsən. Sadəcə doğma məlumatın olduğu halda enerjinin 100%-ni öz doğma ehtiyacların üçün istifadə edirdin. Enerji potensialını 100% öz varlığın üçün istifadə edirdin. Ego məlumatları ilə tanış olduqdan sonra doğma məlumatlarından uzaqlaşdın. Ego məlumatlarına göstərdiyin diqqət və verdiyin əhəmiyyət səni bədənindən uzaqlaşdırdı. Doğma ehtiyaclarına daha az dəyər verməyin sənin təbii müvazinətini pozdu. Öz ehtiyaclarına qarşı laqeydliyin sənin bədən quruluşunu pozmuşdur. Artıq ego məlumatlarının və doğma məlumatlarının fərqindəsən. Öz varlığını təkrar ortaya çıxarmaq üçün hərəkətə keçirsən. Sənə bəxş olunan bu mükəmməl bədənin dəyərini, fərqindəliyini yaradaraq təkrar hərəkətə keçirsən. Sonradan qazandığın bu ego məlumatlarının əvəzinə doğma məlumatlarını gücləndirmək üçün artıq hərəkətə keçmişsən. Ego və kimliklərinə ayırdığın vaxt və diqqəti artıq öz varlığına və bədəninə ayırmağa başladın. Sən bədəninin qiymətini bilirsən, qulaq asırsan və fərqindəsən, bədənini sevirsən və bədənindən gələn mesajların fərqindəsən. Gün keçdikcə ideal bədən formasını şərtləndirən nəticələrə doğru
dəyişiklik edirsən, dəyişikliyə hazırsan, dəyişmək istəyirsən, dəyişikliyə icazə verirsən. Sənin dəyişmək üçün artıq fərqindəliyin artıb. Dəyişirsən, dəyişmək gözəl hissi. Dəyişdiyin zaman gözəl hisslər yaşayırsan. Sənin bədənin dəyişikliyi onsuz da dayanmadan davam etdirir. İndi də ideal bədən formasında ömür yaşamaq üçün dəyişməkdə qərarlısan, dəyişiklik başlayıb. Dəyişikliyi sevirsən və dəyişməyə bəli deyirsən. Dəyişiklik yaranma qanunu ilə reallaşır. Kainatdakı hər bir enerjinin dəyişməsi, inkişaf etməsi və yaranması üçün müəyyən bir müddətə ehtiyacı var. Sənin bu dünyaya gəlməyin üçün 40 həftə davam edən formalaşma müddətinə ehtiyacın var idi. Bunu səbirlə, maraqla və sevgi ilə təbii şəkildə reallaşdırdın. Artıq çəkinin bədənini tərk edərək ideal bədən formasının ortaya çıxması üçün yaranma prosesini başlatdın. Dəyişmə başladı. Yeni və doğru düşüncələri inanc və davranışlarına çevirərək yeni bədənini formalaşdırma prosesi başladı. Sənin ideal bədən formasında sağlam yaşamaq haqqın var. Dəyişmə davam edir. Yaranma qanunu işləyir. Dəyişmə və yaranma davam edir. Qulaq asırsan və fərqindəsən. Dəyişikliyi sevirsən, dəyişiklik istəyirsən. Yaranma qanununu və prosesi səbirlə davam etdirirsən. Yaşadığın həyatı yaşamağa uyğun vəziyyətə gətirmək üçün sənin sağlam, ideal bədən formanın əhəmiyyətinin fərqinə varırsan. Artıq bədəninin fərqinə varırsan. Həyatın nemətlərini sağlam bədəndə davam etdirməyə qərar vermişsən. Fərqindəliyin günlər keçdikcə dəyişikliyə doğru irəliləyir. Köklüyün sənə yaraşdığını deyən yoldaşlarının, ətrafının və ailənin fərqinə varırsan. Cəmiyyətdə artıq çəkin səbəbi ilə özünü ifadə edə bilmədikdə, zarafatların ilə göz önündə olmağa çalışdığının da fərqindəsən. Cəmiyyət arasında imicinə görə diqqət görmədiyinin də fərqindəsən. Bəs əks cinsin diqqətini cəlb etmədiyinin də fərqindəsən? Seksual və cazibədar olmadığının da fərqindəsənmi? Vaxtından əvvəl qocaldığının, tez yorulduğunun, hərəkətinin məhdudlaşdığının, tez-tez xəstələndiyinin və uğurlarına artıq çəkinin mane olduğunun fərqindəsənmi? Gücsüzləşdiyinin, baxımsız və özünlə barışmadığının fərqindəsənmi? Artıq çəkinin səni xoşbəxt etmədiyinin fərqindəsən, lakin özünə əzab verərək onu daşıyırsan. Artıq bununla üzləşmək zamanının gəldiyini bilirsən. Üzləşdikdə hər enerji gücünü itirir. Əgər sən öz laqeydliyindən əl çəkib reallıqla üzləşsən, ehtiyat kimi topladığın enerjilər öz təsirini itirəcək. Artıq çəkin avtomatik olaraq bədənini tərk edəcək. Qulaq asırsan və fərqindəsən. Laqeyd olduğun həyatınla üzləşərək onu qəbul edirsən və yolunu açırsan. Təsirə məruz qalmırsan, təsir edirsən. Ətraf dünyadakı enerjilərin təsirinə məruz qalmır, enerjilərə təsir edirsən. Dostlarının kəskin danışmadığını fərq edirsən. Neqativ təlqinlərə təsir edirsən. Sənin bu vəziyyətinin sənə yaraşdığını, arıqlamamalı olduğunu deyənlərə təsir edirsən. Yaşın, hamiləliyin, menopauza və andropoz ilə əlaqələndirənlərə təsir edirsən. Pəhriz saxlamadan bu mümkün deyil deyənlərə təsir edirsən. Genetikdir, bədən quruluşun belədir.
maddələr mübadiləsi yaxşı getmir deyənlərə təsir edirsən. Peşənə, kariyerana, mövqeyinə yaraşır deyənlərə təsir edirsən. Qadağa qoyanlara təsir edirsən. Kalori hesablaşmalarına, həzm sisteminə, fizioloji və bioloji amillərə təsir edirsən. Çox bilmişlərə də təsir edirsən. Bu bədən və ağıl sənindir. Bədəninin necə olmasını istəyirsənsə, kainatdakı bütün enerjilərə o istiqamətdə təsir göstərirsən. Bütün enerjilər sənin şüuruna görə xidmət edəcək. Sən dünyanın mərkəzisən. Yaşadığın və formalaşdırdığın həyatın mərkəzisən. Yaşadıqlarından təsirlənərək öz şüurunu formalaşdırırsan. Şüurun nəyin təsirinə məruz qalmışsa, bədəninin o formanı alacağının fərqindəsən. Buna görə də şüuruna da necə olmasını istədiyin nəticələrə görə təsir göstərirsən. Şüurun necədirsə, dünyan o formanı alacaq. Qulaq asırsan və fərqindəsən. Həyatındakı bütün enerjilərə təsir edirsən, təsir edirsən və təsir edirsən. Sən vərdişlərinin nəticələrini yaşayırsan. Yeni təlimləri qəbul edərək, yeni vərdişlərini daimi olacaq şəkildə məhz indi formalaşdırırsan. Vərdişlərinin nəticələri ilə bir ömür qədər irəllədin. İndi isə yeni sən üçün yeni vərdişlərə imkan verirsən. Dəyişikliyə dəstək verməklə yeni vərdişlərin yeni səni formalaşdıracaq. Vərdişlər dəyişiklik üçün vardır və vərdişlərini həyatının hər anında dəyişdirməklə irəllədin. Artıq çəkili həyatını uzun müddətdir ki, təcrübədən keçirdin. Bədənində topladığın yığıntılarla ömür boyu yaşamağın mənasız olduğunu dərk etdin. Bu yığıntıları daşımağın sadəcə bir vərdişdir. Hər vərdişini dəyişdirə biləcəyini bilirsən. Bunu həyatının bütün mərhələlərində etdin. Ehtiyat toplama qabiliyyətini bədənində yox, sadəcə zənginliklərində və əlaqələrində istifadə etməyi ayırd edirsən. Vərdişləri dəyişəndə özünü təhlükəsiz və xoşbəxt hiss edirsən. Qidalanma vərdişlərinin fərqindəsən. İstəmədiyin, lakin aslı olduğun vərdişlərinin fərqindəsən. Vərdişlərinin dünənki düşüncələrinin davamı olduğunu bilirsən. Bugün yeni düşüncələrə icazə verir və qəbul edirsən. Qidalanma və hərəkət vərdişlərinə nəzarət edirsən və nə etməli olduğunun fərqindəsən. Yeni, düzgün vərdişlər qazanmaq xoşuna gəlir. Hərəkətə keçirsən. Bugünə qədər hər zaman özün üçün düzgün olanları seçdin. Asıllıqlarını dərk edirsən və bunları dəyişdirə biləcək güc sənin daxilində vardır. Bunları aşkara çıxarırsan, qulaq asırsan və fərqindəsən. Yeni vərdişlərinin fərqindəsən. Mövcud olan nəhəng enerjini oyandırırsan. Güzgülərlə barışdın. Güzgüləri sevirsən. Hər gün güzgünün qarşısında durub öz əksinə baxırsan. Bədəninin bütün hissələrinə diqqətlə baxırsan. Mövcud olmağın gözəlliyini, tam olmağın gözəlliyini seyr edirsən. Artıq çılpaq bədənini sevir, bədənində funksiya daşıyan hər bir orqanın dəyərinin fərqindəsən. Səhərlər güzgünün qarşısında özün-özünü mühakimə edirsən. Güzgü, güzgü, de görüm, mən kökəm. Güzgü, güzgü, de görüm, mən necə görünürəm. Güzgü, güzgü, de görüm, kim mənim kökəlməyimə səbəb oldu. Nə vaxt kökəlir və arıqlayıram? Hansı enerjilər mənim kökəlməyimə təsir edir? Kimin təsirinə məruz qalıram? Nəyə görə kök yaşamağı seçdim? Nəyə görə ideal bədən quruluşu ilə
həyatıma davam etmirəm? Həyatımda nələri dəyişdirməliyəm? Hansı vərdişlərim mənim kökəlməyimə səbəb olur? Hansı bədənlə bu həyata davam etmək istəyirəm? Doğrudan da mən artıq çəkimlə xoşbəxtəm? Arxasınca düşdüyüm dəyərlər bədənimdən daha dəyərlidir? Vərdişlərim məndən daha güclüdür? Nəyə görə hisslərimə məğlub oluram? Dəyişmək istəyirəmmi? Bəyənilmək istəyirəmmi? Cavanlaşmaq istəyirəmmi? Sağlamlığım üçün, yoxsa imicim üçün dəyişmək istəyirəm? Güzgünün qarşısında özünə aid şəxsi suallarını verərək və özünlə danışaraq fərqindəliyini aşkara çıxarırsan. Bu yaşına qədər özündən başqa hər kəslə illərlə danışdın. Özünlə edəcəyin bu terapiya sənə fərqindəlik, dəyişiklik və şəfa verəcək. Qulaq asırsan və fərqindəsən. Cavabların suallarla gəldiyinin fərqindəsən. Özünü sorğu-suala çəkirsən. Tez-tez öz bədəninin fotoşəklini çəkirsən. Yoldaşlarınla kollektiv şəkil çəkdirmək xoşuna gəlir. Sənə xas həqiqətləri nümayiş etdirmək xoşuna gəlir. Şəkil çəkdirmək sənin üçün çox təbiidir və hər gün sənin fərqindəliyini artırır. Əvvəlki kök vaxtında çəkdirdiyin şəkillərini ləğv edirsən. Əvvəllər ideal bədən quruluşlu şəkillərini aşkara çıxarırsan. Jurnaldan bəyəndiyin ideal bədənli şəxsin fotoşəklinin üstünə özünün vəsiqə üçün çəkdirdiyin fotoşəklini montaj edərək yataq otağına, pulqabına, çantana qoyursan və ya iş yerində divardan asırsan. Kağıza arzuladığın yeni bədən formasının şəklini özün çəkirsən. Olduğun vəziyyəti fərq etməyə başladın. Bədənin və inanclarının fərqinə vardın. Tamaşaçı kimi öz həyatına tamaşa edə bilirsən. Səhər oyandıqda düşüncələrinə fasilə verirsən. Sakit və səssiz bir yerdə gözlərini yumub, həyatına və davranışlarına tamaşa edirsən. Kinoteatrda oturub, qarşındakı pərdəyə baxırsan. Filmin qəhrəmanı sənsən. Ssenari isə sənin düşüncələrin, duyğuların, davranışların, vərdişlərin, qısaca yaşadıqlarındır. Özünə üçüncü göz kimi pərdədə tamaşa edirsən. Pərdədə cərəyan edən təsvirlərə müdaxilə etmədən, reallıqları qəbul edərək tamaşa edirsən. Özün oynadığın həyat filminə tamaşa edirsən. Hərəkətlərini, düşüncələrini, qidalanmalarını və duyğularını keçmişindəki bütün vaxt mərhələlərindəki proseslərə tamaşa edirsən. Sən bu qayda ilə həyatını davam etdirirsən. Bu şəkildə düşünüb davransan, bu nəticələri əldə etdiyini fərq edərsən. Özünlə üzləşərək, həqiqəti qəbul edərək həyatının fərqindəsən. Qulaq asırsan və fərqindəsən. Yeni düşüncələrinə və formalaşma prosesinə enerjini köçürürsən. Hər gün 50-70 min arasında düşüncə hasil edirsən. Düşüncələrin çox sürətlə cərəyan edir. Düşüncələrinin nəticələri olan davranışlarını fərqindəlik qazanmaq üçün bir ay ərzində vərdişlərini gündəliyə qeyd etsən, fərqindəliyin artar. Kağızın sağ tərəfində yediklərini və içdiklərini, sol tərəfində də etdiyin hərəkət və idmanı qeyd et. İndi isə fərqindəliyini aşkar edərək müvazinətlərini fərq edəcəksən. Düşüncələrin hisslərini, hisslərin də davranışlarını, davranışların da vərdişlərini, vərdişlərin də gələcəyini müəyyənləşdirir. Qulaq asırsan və fərqindəsən. Hər bir kök adamın daxilində xaricə çıxmağı gözləyən ideal bədən forması vardır. Bazar günləri sakitləşdirici musiqi
və şam işığında 30 dəqiqəlik minnətdarlıq məqsədli duş qəbul edirsən. Hamamda bədənin mövcudluğu üçün onunla danışır və yaradana bədəninin mövcudluğu üçün şükr edirsən. Bədəninin mövcudluğu və dəyərini fərq edirsən. Yalnız əqlin, bədənin və su var. Su həyat enerjindir. Su şəfadır. Su sirkulyasiyadır. Su arınmaqdır. Su səndə yığılıb qalanları təmizləyir. Suyu sevirsən. Bədənindəki suya minnətdarlıq, sevgi və təşəkkür və pozitiv düşüncələrlə danışırsan. Suyun şəfa verici, arındırıcı və arıqladıcı gücünü sözlə ifadə edirsən. Bədənindəki bütün orqanlarını su ilə ovaraq gözəlləşdiklərini və ideal bədən formasına çevrildiklərini canlandırırsan. Sənin bədəninin 70%-i sudur. Xaricdəki su ilə daxildəki su sənin şuurundakı niyyətlərinə görə formalaşır. Sən nə düşünürsənsə, suyun quruluşu o formaya çevrilir. Suyun möcüzəvi gücünün fərqindəsən. Necə olmasını istədiyin bədənə suyu izah edərək danışırsan və suyu ovcuna alıb bədənindəki orqanları suyla oxalayırsan. Uşaq olursan, uşaqlaşmağı xoşlayırsan. Su ilə uşaqlar kimi oynayırsan, qəhqəhə çəkirsən və gülümsəyirsən. Sənin diqqət enerjin bədəninə nə qədər yaxın olsa, bədənin də o qədər gözəlləşəcək. Yaradanın bəxş etdiyi bədənə həyatda mövcud ola bilməyin və tam olduğun üçün şükr edirsən. Zehni qidalanma ilə fiziki qidalanma arasındakı fərqi gördün. Zehnin gələcəkdə, indiki zamanda və keçmişdə səyahət edə bilir. Lakin bədənini yalnız indiki anda yaşada bilirsən. Aldadılmış zehninin arzuları ilə deyil, bədəninin ehtiyacları istiqamətində qidalanırsan. Bunu fərqindəliyin şuuruna yenidən qəbul etdirir və kodlaşdırırsan. Əqlinin bədəndən ayrı hərəkət etdiyinin fərqindəsən. Əqlini və bədənini barışdırdın. Artıq şuurun bədəninin ehtiyacları istiqamətində seçim edir. Bədəninin ehtiyacı qədər şuurun qidalanmağa yönəlir. Keçmişdə aldadılmış və yuxuya verilmiş şuurun bədəninin ehtiyaclarını soruşmadan, bədənindən gələn mesajları dinləmədən, ətraf aləmin gözləntilərinə və təlqinlərinə xidmət edirdi. Artıq indi bədənin nə istəyirsə, ağlın onu edir. Bədəninə əsasən qidalanırsan. Bədən və zehin müvazinətini yenidən təbii qaydasına saldın. Təbii müvazinətini yenidən nizamladın. Fiziki qidalanmanı seçirsən. Qidalanmalı olan bədəndir. Ona görə də başqalarının sözlərinə deyil, bədəninin ismarıcılarına qulaq asmağı fərq etməlisən. Bədənin acdıqda başqalarından deyil, bədənindən soruşmalısan. Bədənim, sən necə yemək yemək istəyirsən? Bədənim, nə içib səni qidalandırım? Bədənim, hansı yeməklərə və içkilərə ehtiyacın var? Bədənim, sən açsan, yoxsa hisslərim acdığına görə qidalanmaq istəyirəm? Bədənim, hansı enerjilərə ehtiyacım var? Bədənim, hansı yemək növləri ilə səni qidalandırım? Bədənim, mən nə yiyəndə rahat, sakit və formada olursan? Qidalanmamışdan əvvəl ağlın hər zaman bədəninə bu sualları verir. Bədənini təzə, məhsuldar, aktiv enerjilərlə qidalandırırsan. Bədəninin düzgün enerjilərə ehtiyacı var. Bədənini ən sağlam enerjilərlə qidalandırdıqca, bədənin sənə xoşbəxtlik və gözəlliklər bəxş edir.
sağlamlıq və ideal bədən forması üçün bədəninin siqnallarına qulaq asırsan. İdeal bədəninə hörmət və ehtiram bəsləyirsən. Bədəninin verdiyi ismarıc və siqnallar onun danışıq formasıdır. Əqlin artıq bədəninin siqnallarını nəzarətdə saxlayır və dinləyir. Yeməkdən sonra köpmə zamanı, ayaq yolunda, yatdıqda, tərlədikdə, yeridikdə, hərəkət etdikdə, güzgüdə özünə baxdıqda, bədbinləşdikdə, geyindikdə, şəxsi qulluğunda, hamamda, münasibətlərində, fizioloji dəyişikliklərində bədəninin siqnallarını fərq edirsən. Siqnallarını an-ban əqlin fərq etməyə başladı. Əqlin bədəninlə barışdı və onun istəkləri istiqamətində davranış nümayiş etdirir. Əqlin də bədəninin mövcud olduğunun fərqindəliyinə nail oldu. Qidalanmaq sənin ən təbii haqqındır. Qidalanmağın fərqindəsən. Düzgün qidalanmağın fərqindəliyini artırırsan. Kəmiyyət baxımından qidalanmağın sənin ideal bədən formasında həyatını davam etdirdiyini başa düşdün. Hər şeyi yiyə bilərsən. Yeməklərin sənə enerji verdiyini bilirsən. Bunun təbii olduğunun artıq sən də fərqindəsən. Bədəninin arzu etdiyi yemək növləri ilə qidalanmağın düzgün olduğunu öyrəndin. Bədəninin ehtiyac duyduğu qədər qidalanmağın lazım olduğunu artıq fərq edirsən. Qulaq asırsan və fərqindəsən. Qidalandıqdan sonra bədəninin siqnallarına qulaq asır və izləyirsən. Artıq çəkiyə səbəb olan nə yediyin deyil, nə qədər yediyindir. Artıq çəkiyə səbəb olan yeməyin növü deyil, miqdarıdır. Əgər hərəkətlərini artırsan, nə qədər yediyini də bir o qədər əhəmiyyəti olmur. Hərəkətin ölçüsü mühümdür. Artıq çəkilərin yaranmasına səbəb olan hərəkətsizlikdir. Artıq çəkinin də əriməsinə səbəb olacaq faktor da hərəkətlilikdir. Yatmazdan əvvəl son düşündüklərin şuur altında bütün gecə işləyir. Buna görə də yatmazdan əvvəl ideal bədən formasına nail olmuş və belə yaşayan kimi xəyallar qurub yata bilərsən. Səhər oyandıqda günü necə yaşamaq istəyirsənsə, şuurunda canlandırıb planlaşdıraraq proqramlaşdıra bilərsən. Bütün günü necə yaşanılacağını səhər oyandıqda düşüncələrinlə canlandırıb yaşada bilərsən. Bugünkü düşüncələrinin 99%-ni dünənki düşüncələrindən formalaşdırırsan. Bu gün dəyişsən, sabah da dəyişməyə davam edəcəksən. Bədənindəki bütün hüceyrələrin düşüncələrinin tapşırıqlarını qəbul edərək orqanizmin formalaşması üçün çalışır. Sən nəyi düşünürsənsə, sən nəyi əmr edərsənsə, onlar onu icra edir. Pozitiv təlqinlər etsən, pozitiv istiqamətdə dəyişirlər. Neqativ təlqinlər etsən, sənə neqativ istiqamətdə xidmət edirlər. İstədiklərini başa salsan, istədiyin nəticələrə nail olarsan. İstəmədiklərini başa salsan, istəmədiyin nəticələrə nail olarsan. Yeni düşüncələri qəbul etdikdə, yeni ideal bədənin də formalaşacağını bilirsən. Yeni düşüncələr formalaşdırmağa başladın. Yeni düşüncələrin yeni nəticələrə gətirib çıxardı. Hansı yeni düşüncələri təlqin etsən, onlar sənin yeni davranış və vərdişlərin olacaq. İstədiyin nəticələrə aparacaq düşüncələri təlqin edirsən. Yeni düşüncələr formalaşdırır və onların inanc və vərdişlərinin olması üçün təkrar edərək gücləndirirsən. Yeni sən üçün yeni düşüncələr formalaşdırır və onları gücləndirirsən. Düşüncələrin hisslərini, hisslərin də davranışlarını dəstəkləyir. Davranışların vərdişlər yaradır. Vərdişlərin inanca çevrilir. İnancların nədirsə, sən də osan. Nəyə inanırsan, o reallaşır. Hər nəticə
bir düşüncenin məhsuludur. Nə düşünürsənsə, o da olursan. Eyni düşündükdə, fərqli nəticənin ortaya çıxmadığını fərq etdin. Nəticələrin hər zaman eynidirsə, düşüncələrin də eynidir. Düşüncələrin eynidirsə, davranışların da eynidir. Davranışların eynidirsə, vərdişlərin də eynidir. Eyni vərdişləri hər gün təkrarlayanda fərqli nəticələr olmadığını fərq etdin. Düşüncələr gəldikdə durub dərhal hərəkətə keçirsən. Hərəkətli olmağın düzgün olduğunu bilir və bunu dəstəkləyirsən. Düşünürəm, elə isə varam. Düşün, hərəkət et. Düşün, hərəkətə başla. Düşün, tətbiq et. Düşün, yeri. Düşün, gülümsə. Düşün və et. Düşün və nəticələndir. Nəticələrinin sənin təcrübələrin olduğunu bilirsən. Nəticələrin daimi yox, müvəqqəti olduğunu da bilirsən. Hər bir nəticə sənin inkişafın və fərqindəliyin üçündür. İndi hansı nəticədə olursansa ol, hansı yaşda olursansa ol, bunu dəyişdirə biləcəyini dərk edirsən. Həyatın hər sahəsindəki nəticələri sən dəyişdirdin. İndiki nəticələri də dəyişdirə biləcəyini dərk edir və həmin anda bunu dəyişdirirsən. Hər bir nəticədən düşüncələr formalaşdırırsan. Hər gün formalaşma prosesində nəticələrin dəyişəcək. Hədəf seçdiyin nəticəyə addım-addım çatacaqsan. Nəticələrinə nəzər salaraq düşüncələrində enmə-qalxmalar yaşamağın təbiidir. Düşüncələrini tez-tez təkrar etdikdə, bir müddət sonra inamların yaranacaq. İnamların nədirsə, nəticələrin ona görə formalaşacaq. Bədənin düşüncələrinə görə formalaşacaq. Yaxşı düşüncələrinə inanırsan və şüuruna təsir edirsən. Təbiətdə yaranan hər nəticənin formalaşması üçün müddətə ehtiyac vardır. Yeni nəticələrinin formalaşması üçün müddətə inanır və yeni nəticələrin üçün yeni davranışlarını davam etdirirsən. Qulaq asırsan və fərqindəsən, düşünürsən, elə isə mövcudsan. Düşüncələr, hisslər və davranışların üçü də müştərəkdir. Birlikdə hərəkət edirlər, bir-birlərinə təsir edir və bir-birlərinin təsirinə məruz qalırlar. Ən güclü enerjin hisslərindir. Hisslər sıx və güclüdürsə, düşüncələrinə və davranışlarına təsir göstərib, onları istiqamətləndirir. Neqativ hisslərin bədəninə neqativ kimyəvi maddələr, pozitiv hisslərin bədəninə pozitiv kimyəvi maddələr ifraz edir. Neqativ hisslərin ortaya çıxdıqda mühitdən uzaqlaş, dərin, uzun-uzadı, sakitcə nəfəs al və nəfəs ver. Gözlərini yumub təsəvvüründə pozitiv şəkilləri və hadisələri canlandır. Sevdiklərini və sevdiyin şeyləri canlandır. Bir müddət elə qal, nəfəs al və nəfəs ver. Düşüncələrin pozitiv olduqda, bir qədər sonra da hisslərin pozitiv olacaq. Hisslərinin keçmiş təcrübələrindən irəli gəldiyinin fərqindəsən. Təcrübələrin keçmişə aid təcrübədir. Keçmişə konsentrasiya olaraq təcrübələrin təkrarlanmasını sən təmin edirsən. Keçmişdə yaşadıqlarını gələcəkdə də yaşayacaqsan mənasına gəlmir. Hisslərinin səndən kənar enerjilərində təsirinə məruz qaldığının fərqindəsən. Hansı enerjilərin sənə neqativ hisslər yaşatdığını bilirsən. Təsirinə məruz qaldığın enerjilər bir müddət əvvəl sənin yüklədiyin mənalardan irəli gəlir. Sənə təsir göstərən neqativ hissləri yaradan bu enerjilərə yeni mənalar yükləməyinin lazım gəldiyinin fərqindəsən. Neqativ hisslərinin sənin bədəninə neqativ kimyəvi maddələr ifraz etdiyinin fərqindəsən. Hisslərini həqiqi formasından kənar enerjilərlə əlaqələndirmə. Hisslərini həqiqi formaları ilə qəbul edib,
onların sənə xidmət etməsini təmin et. Hisslərinə təzyiq edərək deyil, yaşayaraq dəyişikliyin ləzzətini hiss et. Bədənindəki 100 trilyon hüceyrə hisslərin səbəbiylə ifraz etdiyin kimyəvi maddələr tərəfindən təsirə məruz qalır. Pozitivdirsə, pozitiv. Negativdirsə, negativ təsirə məruz qalır. Sən öz bədəninin formasını özün müəyyənləşdirirsən. Xəstəliklərini sən özün yaradırsan. Artıq çəkili olmağını sənin özünün yaratdığının fərqindəsən. Qulaq asırsan və fərqindəsən. Bütün ömrün boyu sağlam həyat sürməyin təbii haldır. Bugünə qədər dağıdıcı hisslərini susturmaq üçün qidalandın. Reaksiyaların səbəbi ilə qidalanmağa istiqamətləndin. Yeməkdən sonra da peşman oldun. Özünü ifadə edə bilmədikdə, hisslərini yemək yiyərək öz içində boğdun. Bədəninin ehtiyacı olmadığı halda qidalanaraq hisslərini əzdin. Peşmançılıqlarının və reaksiyalarının sənə çəki kimi geri qayıtdığının fərqindəsən. Bədəninin və ruhunun ehtiyacı yalnız qidalarla məhdudlaşmır. Hisslərini yeməklərlə əzmək düzgün deyil. Dağıdıcı hisslərin yarandıqda uzun və dərindən nəfəs alaraq hisslərinə nəzarət edə bilərsən. Ya da hisslərinin ehtiyaclarını, düşüncələrini dəyişdirməklə ödəyə və qidalandıra bilərsən. Bədənini və ruhunu qidalandıran daimilik, düşüncənin fasiləsi, dualar, meditasiya, münasibətlər, alış-veriş, sevdiklərinlə bölüşmə, dostlarla əyləncə, müxtəlif idman hərəkətləri, sosial mühitlər, bağ-bağça işləri, uşaqlarla aktiv oyunlar, rəqs, musiqi, cinsi həyat, piyada yerimə, masaj, hamam, şəxsi qulluq edərək hisslərini müxtəlif enerjilərlə qidalandıra bilərsən. Hissi aclığını yemək yiyərək aradan qaldıra bilməzsən. Hisslərinin ehtiyacına cavab verməklə hisslərini qidalandıra bilərsən. Hissi səbəblərlə qidalanmağa yönləndikdə dərhal o mühitlərdən uzaqlaşaraq düşüncələrini müxtəlif sahələrə istiqamətləndirirsən ya da uzun və dərindən nəfəs almaqla tənəffüs idmanı edirsən. Sakit və uzun nəfəs alıb verəndə dağıdıcı hisslərin yox olacaq və onları pozitiv hisslər əvəz edəcək. Eyni zamanda gözlərini yumub arzu etdiyin ideal bədən formasını təsəvvüründə canlandıra bilərsən. Neqativ hisslərin çox və güclü olduqda təsəvvüründə sevdiyin və xoşbəxt olduğun adamların təsvirlərini və təcrübələrini canlandırıb, əks qütbdəki hissləri yaşayıb zərərsizləşdirə bilərsən. Qulaq asırsan və fərqindəsən. Bədəninin tələbatının yalnız qidalanma ilə məhdud olmadığının fərqindəsən. Ömür boyu qidalanmaq sənin ən təbii haqqındır. Həyat bolluq və bərəkət içindədir. Bədənin tələb etdikdə hər zaman və hər yerdə qidalana bilərsən. Bədənində ehtiyat yığmaq kimi bir ehtiyacın yoxdur. Ehtiyat anbarları marketlərdə qalsın. Bədənində daşımağa ehtiyac yoxdur. Mədənin təbii və həqiqi ölçüsünün yumruğun boyda olduğunu bilirsən. Artıq bir öyündə yumruğun qədər qidalanırsan. Bədənin tələb etdikdə, qorxmadan istədiyin növü yumruq miqdarında və ya kiçik tort boşqabı miqdarında yeyirsən. Qidalanmaq üçün düşünməyinə və ya başını ağrıtmağına ehtiyac yoxdur. Qidalanmaq, nəfəs almaq, bayıra çıxmaq, yatmaq, tərləmək kimi bədənin ehtiyacı olan adi haldır. Bunlar sənin və bədəninin ehtiyaclarıdır. Necə ki, nəfəs almaq, ayaq yoluna getmək və yatmaq üçün düşünməyib, tələbatın olduqda bunları edirsən, qidalanmanı da eyni məntiqlə icra edirsən. Bədənin qidalanmağa ehtiyac duyduqda onu yumruq qədər yeməklərlə qidalandırırsan. Hisslərinin qidalanmağa tələbatı olduqda onu yaradıcı hisslərinlə qidalandırırsan. Ömür boyu qidalanmaq sənin ən təbii haqqındır. Niyyət hər şeydir. Niyyətin nədirsə,
nəticələri də o olur. Enerjilər niyyətə görə formalaşır. Yeməklərinə hansı niyyətləri istəyirsən, onları yükləyirsən. Yeməyinə, içməyinə sən mənalar əlavə edirsən. Qidalandığın məhsulları mənalandırmaq istəyirsənsə, səni ideal bədən formasına aparan mənalar əlavə etməli olduğunun fərqindəsən. Bədəninin necə olmasını istəyirsənsə, niyyətin o şəkildə olsun. Orqanlarının necə funksiya daşıdığını görmək istəyirsənsə, niyyətin o şəkildə olsun. Bədənimdəki maddələr mübadiləsi yaxşıdır. Yediklərim saça, dırnağa və sağlam hüceyrələrə çevrilir deyə niyyətin o istiqamətdə olmalıdır. Su içəndə sağlamlıq, rahatlıq və bədənin təmizliyi baş verir. Nə yeyirsənsə ye, həzm sistemin yaxşı işləyir. Yediklərin deyil, onlar haqqındakı niyyətlərinin bədəninə xidmət etdiyini öyrəndin. Əlavə etdiyin mənaların fərqindəsən. Qidalanma şəklinə, qidalanma tərzinə, qidalarına, içkilərinə və bədəninin necə olmasını istəyirsənsə, o mənaları yükləyirsən. Yeməyinə, içməyinə nə məna əlavə edərsənsə, onlar sənə o xidməti göstərəcək. Qidalar haqqında nə düşünürsənsə, onlar sənə o istiqamətdə xidmət edəcəklər. Bədənini sən beynində necə görürsənsə, o formanı alacaq. Qulaq asırsan və fərqindəsən. Qidalara əlavə etdiyin mənaları dəyişdirməli olduğunun fərqindəsən. Sevgi şuurun xam malıdır. Sevgi hər şeydir. Sevgi yaradan və insan münasibətləri üçündür. Sevgi birləşdirici və səsləyici xüsusiyyətə malikdir. Qidalara sevgini əlavə etməyə ehtiyac yoxdur. Qidalar sanki cəsəd və ölüdürlər. Ölüləri sevməyinə ehtiyac yoxdur. Yaşayan canlıları sevə bilərsən. Sən də öləndə başqa canlının qida mənbəyi olacaqsan. Qidalanmaq isə cəsəd yeməyə bənziyir. Böyüdüləcək bir məsələ yoxdur. Qidalanmaq yediklərin üçün ölüm, sənin üçün həyatdır. Sən yediklərini necə sevə bilərsən? Sən sevdiyin enerjiləri yeməzsən. Ananı, atanı, qardaşını yemirsən. Qidalar sənin təbii həyat mənbəyindir. Sevməyinə ehtiyac yoxdur. Yalnız enerji almaq üçün yeməlisən. Bir vaxtlar ananın döşü ilə tanış oldun. Döş bərabərdir qidalanmağa. Qidalanma bərabərdir özünün ehtiyacına. Özünün ehtiyacı bərabərdir sevgiyə. Sevgi bərabərdir anıya. Ana bərabərdir etimada. Bunları keçmişdə bir-biri ilə qarışdırmısan. Qidalanmaq, münasibətlər və hisslər bir-birlərindən fərqli şeylərdir. Bunları bir-birindən fərqləndirərək qidalanmağa olan mənalarını dəyişdirirsən. Yeməklər sənin özünün təbii ehtiyacındır. Sevməyinə ehtiyac yoxdur. Yalnız pozitiv enerjilərlə bədənini qidalandır. Sevməyə yer ayırıb, sevgini münasibətlərinə istiqamətləndir. Yaradanı sev, valideynlərini sev, həyatını sev, yoldaşlarını sev, uşaqlarını sev, dostlarını sev, özünü və bədənini sev. Bədənin sənin ən qiymətli sərvətindir. Bədənin sənin ən qiymətli əmanətin, bədənin sənin hər şeyin. Bədənin sənin zənginliyin, bədənin sənin uğurun, bədənin sənin həyatın, bədənin sənin xəzinən, bədənin sənin məbədindir. Bədənin sənsən, sən bədənsən. Bədənin varsa, sən varsan. Sən varsansa, dünya var. Dünya varsa, kainat var. Sən kainatsan. Sən yaradanın bir parçasısan. Qulaq asırsan və fərqindəsən. Bədəninin mövcudluğunu iki minnətdarlıq və bir sevgi enerjisi ilə yükləyirsən. Mədəni, regional və qənaətçil qidalanmanın fərqindəsən. Mədəni, regional
ve qənaətçil qidalanma bir vərdişdi. Türk mətbəxində 5000-dən artıq yemək çeşidi var. Bəs sən neçə çeşidlə qidalanırsan? Daim eyni cür qidalanma tərzini vərdişə çevirərək fərqli nəticələrə nail ola bilməyəcəyini fərq etdin. Yeni, fərqli qidalarla tanış olub, qidalanma növlərini çoxaldır, çeşidləndirir və rəngarəngləşdirməklə zənginləşdirirsən. Zəif və məhdud qidalanmağın əvəzinə çeşidliliyi və yenilikləri seçirsən. Yeni qidaların sənin bədənini və zehnini inkişaf etdirəcəyini bilirsən. Dəyişikliyə və yeniliklərə açıq olmağa hazırsan. Qidalanmağını çeşidləndirərək rəngarəng edirsən. Bir çox yeni yemək və içkiləri həyatına əlavə edərək yeni dadlarla tanış olursan. Zəngin qidalanma mədəniyyətini özündə inkişaf etdirirsən. Məhdudlaşdırdığın və bundan əvvəl təcrübədən keçirdiyin təbii yeməkləri ideal bədən formasına aparacaq yeni mənalar əlavə edərək özünü qidalandırırsan, qulaq asırsan və fərqindəsən. Sən kamil insansan. Sən bu dünyaya tək gəldin və tək də gedəcəksən. Bu ağıl və bədən sənindir. Onlarla nə etmək istəsən, azadsan. Sən dünyanı və dünyamızı dəyişdirə biləcək nəhəng enerjisən. Keçmişdə artıq çəki yaradan səbəblərlə üzləş, onları bağışla, əff et və sevgi ilə yola sal. Gələcəyini yenidən formalaşdırmaq üçün daxilindəki divi oyandır. Bədəninin kapitanı sənsən. Hədəf seçdiyin əsas yolunu müəyyənləşdirmişsən və səyahətinə davam edirsən. Təsirə məruz qalıb, ikinci dərəcəli yollara düşməyinə ehtiyac yoxdur. Hədəflərin, düşüncələrin və xəyalların sənindir. Kamil insan kimi seçimlərinə təsir et. Kamil insan kimi ətrafındakı enerjilərə sən təsir göstər. Sən dünyanın mərkəzisən. Sən varsansa, dünya da var. Gözlərini yumduqda, dünya yoxdur. Gözlərini açdıqda, dünya var. Sən varsansa, ailən var. Kamil insan kimi istədiyin enerjiləri həyatına daxil etmə və həyatından çıxarma azadlığına maliksən. Hə və yox enerjisinin seçimlərini təşkil etdiyinin fərqindəsən. Hə və yox enerjini istifadə etmək məsələsində azad və kifayət qədər kamilsən. Zaman sənə əvəzsiz verilmiş ən qiymətli hədiyyədir. Həyatından hər şeyini oğurlaya bilərlər. Hər şeyi yenidən yerinə qaytara bilərsən. Lakin oğurlanan zamanı əsla geri qaytara bilməzsən. Zaman oğrularının fərqindəsən. Vaxtını tükədənlərin fərqindəsən. Ağlını yuxuya verərək vaxtını oğurlayanların fərqindəsən. Hətta bir toxuma da vaxt və diqqət ayrıldıqda meyvə verir. Sevgiyə vaxt ayrıldıqda böyüyür. Yoldaşlıqlara vaxt ayrıldıqda dostluğa çevrilir. Vaxt sənin xəyallarının formalaşması prosesində kamilləşərək reallaşmanın xam malıdır. Vaxt sənin ən qiymətli xəzinəndir. Hər gün sərf etdiyin vaxta bax. Nələrə və kimlərə vaxt sərf edirsən? Mənasız keçirdiyin vaxtın bir hissəsini xilas edib, özünə vaxt ayırarsan. Xilas edilmiş saatlarında bədən və ağlına vaxt ayırarsan. Bədəninə vaxt və diqqət ayırsan, bədənin də sənə nəticə verəcəyini bilirsən. Düzgün olduğunu düşündüklərini xilas edilmiş saatlarında bədəninə və ağlına tətbiq edərsən. Düşüncənin istirahəti üçün vaxt ayırdıqda, şüuruna vaxt ayırmış olursan. Şüurunda düşüncələrinlə məşq edə bilərsən. Neqativ düşüncələri təmizləyər, əvəzinə pozitiv düşüncələrini kodlaşdırarsan. Köhnə neqativ düşüncələrinlə qarşılaşıb azad olarsan. Yeni düşüncələri gücləndirməklə səmərəli, təzə və dinamik vəziyyətə gələrsən. İstədiyin hədəflərə aparacaq yeni düşüncələr formalaşdıra bilərsən. Düşüncələrini inkişaf etdirə bilər və dəyişdirə bilərsən.
beynində çürümüş, cəsədə çevrilmiş düşüncələri əff edərək yola sala bilərsən. Düşüncələrini yeniləyərək konkret hədəflərini aşkar edərsən. Yeni düşüncələrinlə ideal bədən formasını ortaya çıxararsan. Düşüncə seçimlərini fərq edə bilərsən. Təsəvvür və düşüncələrini gücləndirərsən. Düşüncələrin ən güclü enerjindir. Səni yaşada bilər və ya öldürə bilərlər. Malik olduğun düşüncələrinin fərqindəliyini aşkara çıxara bilərsən. Sən düşüncələrinin nəticəsisən. Bədəninə vaxt ayırdıqda yeriyə, qaça, idman hərəkətləri edə bilərsən. Bədənini masaj etdirərək hamama və saunaya vaxt ayıra bilərsən. Tənəffüs məşqlərini, velosipedə minməyi və üzməyi sevərsən. Gözəl paltarlar, gözəl ətirlər, təbii kremlər və parfümeriyalar alıb özün-özünü mükafatlandırarsan. Uşaqlarınla uşaq kimi vaxt keçirər, rəqs edər, fərdi inkişafın üçün kitab və səs yazılarına vaxt ayırarsan. Nizamlı yuxu və cinsi əlaqələrinə keyfiyyətli vaxt ayıra bilərsən. Bədəninə vaxt ayırdıqda bədəninin nəyə çevrilə biləcəyinin fərqindəsən. Vaxt ayırdıqda nələri dəyişdirə biləcəyinin fərqindəsən. Hərəkət və idmana vaxt ayırdıqda bədənindəki yağları əridəcəyini bilirsən. Bədənindəki artıq yağları və çəkini hərəkət və idmandan başqa heç bir şey əridə bilməz. Az yeməklə yağlardan xilas ola bilməzsən, az qidalanmış olursan, yalnız hərəkət edərək yağları əridə bilərsən. Hərəkət yaşamaqdır. Bütün canlılar hərəkət etdikləri üçün canlıdır. Hərəkət yaşamaqdır. Hərəkət bolluq və bərəkətin açarıdır. Yediyin çeşid yox, yediyin miqdar əhəmiyyətlidir. Yediyin miqdar da əhəmiyyətli deyil, edəcəyin hərəkətin miqdarı daha əhəmiyyətlidir. Hər gün 10 min kalori qəbul etsən və 11 min kalori hərəkət etsən, arıqlayarsan. 1000 kalori qəbul etsən və 800 kalori hərəkət etsən, kökələrsən. Kökəlməyə səbəb olan qidalar deyil, hərəkətsizlikdir. Artıq çəkini hərəkətsizlik qazandırır. Artıq çəkilərdən də hərəkət və idman sayəsində xilas olmaq mümkündür. Özünü hərəkət və idmanı sevməyə öyrətməlisən. Gündəlik həyatındakı hərəkətin sayını artırmalısan. Hərəkət sənin bədənindəki dağıdıcı hisslərin də kənarlaşdırılmasına səbəb olur. Hərəkət və idman sənin əzələlərini gücləndirir və bədəninə qüvvət verir. Hərəkət bədənin şəfası və dərmanıdır. Hərəkətsizlik bədənin gücünü zəiflədir, formasını pozur və xəstəlikləri artırır. Hərəkətlərini artırsan, 5-10 yaş gəncləşəcək, sakitləşəcək, gözəlləşəcək və sağlamlığını dəstəkləyəcək və ideal bədən formasına nail olacaqsan. Qulaq asırsan və fərqindəsən. Düşüncə fasiləsinin bütün nəticələrinin mətbəxi olduğunu fərq etdin. Təsəvvüründə yeni ideal bədən formasının şəklini və arzuladığın çəkini, bədən ölçülərini canlandır. Bundan sonra necə olmasını istədiyin istiqamətdə düşün və özünü ideal bədən formasında qəbul et. Sahib olduğun bədəninin fərqinə var. Sahib olacağın bədən formasının, qidalanma həcminin, fəallığının və edəcəyin idman hərəkətlərinin fərqinə var. Köhnə və yeni düşüncələrinin, dağıdıcı və bərpa edici hisslərinin, davranış və vərdişlərinin fərqinə var. Mən, Deniz Egeci, sənə iki şükür və bir sevgimi göndərirəm. Sevgi ilə yaşa, sevgi ilə qal, xoşbəxt ol, dost kimi qal, salamat qal.